Bizi dinləyən insanları əvvəla salamlayırıq. Mən hərdə mənə sual verirlər ki, Kəmalə xanım necə olur ki, bax belə gənc qalırsınız, cavan qalırsınız, üzünüzdə dəyişikliklər olur hərdən. Və mən həmişə deyirəm ki, mən bütün sağlamlığımı da, gözəlliyimi də Medical Plaza-ya həvalə edirəm buradakı həkimlərə. Gözəlliyim isə tamamilə başqa bir yönümdür. Onu həmişə həvalə edirəm Gültəkin xanıma. Gültəkin xanım hər zaman məni çox böyük məmnuniyyətlə qəbul edir və mən də bura məmnuniyyətlə gəlirəm. Niyə? Çünki Gültəkin xanım həkim kosmetoloq olaraq bir qadının üzünün simmetriyasını o qədər gözəl bilir ki, və mən bütün üzümü, sifətimi, yanaqlarımı, qaşımı, gözümü, yəni bütün görkəmimi Gültəkin xanımın əllərinə həvalə eləyə bilirəm sevə-sevə. O qədər gözəl və doğal eləyir ki, yəni anlamaq olmur ki, bu insan botoks olub ya olmayıb. Ona görə də hər zaman siz də gözəlliyinizi elə Gültəkin xanıma həvalə eləyin. Xorultu niyə yaranır? Xorultunu tam müalicə etmək mümkündürmü? Xorultu diaqnozu necə qoyulur? Müalicədən sonra xorultu təkrar qayıda bilərmi? Artıq çəki və çəpər əyriliyi xorultuya səbəb olurmu? Əksər insanların əziyyət çəkdiyi xorultu problemindən qulaq-burun-boğaz cərrahı İsmail İsmailov danışacaq. Kompleksi yanaşmaqla həm cərrahi, həm konservasiya və tam 100% xorultu və apnoya olan belə məruz qalan insanlar hamısı müalicə eləməyə bizim imkanlarımız var. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb Bimed mağazasında. Bimed mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. Bimed – zamanla sınanmış mükəmməl keyfiyyət. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Verilişimizə Bimed Ortopedik Mallar mağazasının baş sponsorluğu ilə baxırsınız. Öncəki verilişlərimizdə biz sizə söz vermişdik ki, mütləq şəkildə günün aktual mövzularından biri olan xorultu barəsində danışacağıq və bugün qonağımız Medical Plaza Klinikasının aparıcı mütəxəssisi, qulaq-burun-boğaz cərrahı İsmail Doktor İsmailovdur və bütün xorultu ilə bağlı bütün məqamlara toxunacaq və sonda xorultu tam müalicə olunur yoxsa müalicə olunmur sualının belə deyə möhürünü qoyacaq. Salam İsmail Doktor. Salam İsmail Doktor. Salamlayıram sizi verilişimizdə. Çox xoşdur. Hər zamanki kimi düşünürəm ki, İsmail Doktor, bugünkü verilişimiz də maraqlanacaq və sizdən belə deyək, bu mövzu ilə bağlı maraqlı nüanslar işləyəcəyik. İlkin olaraq, İsmail Doktor, mən istəyərdim ki, xorultu barəsində danışasınız ki, kliniki mənzərəsi necə olur? Məsələn, tutaq ki, bəzi insanlar var, onlarda epizodik xorultu olur, bəzi insanlar bundan kəskin şəkildə əziyyət çəkir. Məsələn, klinikası necə olur bu xəstəliyin? Yutaş xanım, o veriliş mən də düşünürəm maraqlı olmalıdır. Sadəcə ona görə ki, mövzunun özü maraqlı bir mövzudur. Tamamilə doğrudur. Nəyə görə? 60 yaşına qədər əhalinin təxminən 30-40% və 60-dan yuxarı olan insanların təxminən 60-70% bu xorultu dediyimiz problemlə əziyyət çəkir. Yəni, bu geniş bir patologiyadır. Bəli, geniş, doğrudur. Belə yayılmış bir patologiyadır. Ona görə bu mövzunun olması verilişi maraqlı etməlidir. Xorultu nədir? Xorultu deyəndə adi adam təsvir edəcək bir səsli bir fenomen. Səs fenomenidir. Doğrudan da ədəbiyyatda belə də yazılır. Xorultu səs fenomenidir. Nəyin nəticəsində mələ gələn? Nəfəs yollarında yumşaq toxumanın vibrasiyası nəfəs zamanı vibrasiyası nəticəsində əmələ gələn səs fenomenidir. Doğrudan da elədir. Xorulduyan insan ətraflarındakına daha çox zərər vurur bu səslə, nəinki özünə. Amma burada bir məqam var. Xorultunun patoloji
patofizioloji bir əsası var. Və bu nöqtəyi nəzərdə xorultunu biz sadəcə səs fenomeni kimi qəbul etməməliyik. Bunun arxasında böyük bir patologiya durur, patofizioloji durur. Böyük bir bədənə, orqanizma fəsad verici bir mexanizm durur. Klinikasına gəldikdə, birincisi dediyim kimi səs fenomeni. Xorulduyan insan böyük bir səs buraxır yuxu zamanı və o səs ətraflarındakinin keyfiyyəti, həyat keyfiyyətini pozur, hətta yuxusunu pozur. Bu da həyat keyfiyyətini mütləq olaraq aşağı indirir. Bu birinci klinikası. İkinci klinikasına gələndə xorulduyan insanların demək olar %100-ü də yuxuda nəfəs kəsilməsinə məruz qalırlar. Biz ona apnoe deyirlər. Və o apnoyanın sadəcə xorultunun səviyyəsindən, dərəcəsindən asılı olaraq sadəcə vaxt söhbəti, zaman söhbəti fərqli ola bilər. 10 saniyə qədər nəfəs kəsilmək adətən gözlə görünmür, hiss olunmur. Nəfəs kəsilir, 10 saniyə qədər biz onu hiss eləmirik. Ancaq hiss edirik nə vaxt? 10 saniyədən artıq olanda. Və əksər hallarda 10 saniyə kimi apnoya biz müşahidə edirik. Sadəcə 10 saniyədən yuxarı o gözə çalpır və o problem kimi belə deyək də, o dəqiqə ortaya çıxır. Pasientlər gəlir, heç vaxt xorultu əmələ gələndə əvvəlki belə deyək, klinika çoxdan olubdur, bu xorultu çoxdan var. Amma indi gəlir, bir neçə ildən sonra gəlir. Ona görə ki, o apnoe dediyimiz problem 10 saniyədən artıq indi baş verir. O böyük bir problemdir. Deməli, klinikaya gəldikdə, bu insanlar gecələr yatmır, apnoe nəticəsində. Gecələr yatmır, nəfəs kəsilməni nəticəsində. Səhərsi günü bu insanlar daimi yuxulu olurlar. Apatik vəziyyətdə gəzirlər. Harada gəldi, bir dənə rahat yer tapan kimi yuxuya gedirlər. Bunların işinə, oxumağına çox bir mənalı mənfi təsir göstərən bir patologiyadır. Xəstə girir, pasiyent girir kabinetə, qapını açır. Bir dənə görünüşündən biz bilirik ki, bu insan xorulduyur və apnoe var ya yox. Bir dənə görünüşündən bəlli olur. Təbii ki, İsmail doktor, burada həkimin təcrübəsi də önəmlidir. Təcrübəsi mən onu görməyə bilərəm. Amma artıq xorultu ilə məşğul olan bir mütəxəssis kimi siz bunu görə bilirsiniz. Bəli, mütəxəssis əlbəttə ki, o dəqiqə anlayacaqdır, nədir, nə deyil. Amma mütəxəssis heç olmaq da lazım da deyil. Əgər kök bir insan girdiysə, tutaq ki, boynu belə deyək də, boynu enli belə deyək də, var da elə insanlar var. Çənəsinin, xüsusi çənəsinin quruluşu, nəfəs alır, nəfəs almağını biz bir məsafədən hiss eləyirik onu, səsli bir nəfəs alır. Buna heç həkim də olmaq lazım deyil, hiss olunacaq ki, bu insanın... Artıq siz əlamətləri deyəndən sonra doğru deyirsə, həkim olmağa ehtiyac qalmayacaq. Tamamilə doğrudur, adətən ona fikir vermirlər, insan ona fikir vermir, amma fikir verəndən sonra bəlli olur ki, bu insanın böyük həddindən artıq böyük problemləri var. Və bu problemə dırnaq arası yanaşmaq qəti olmaz. Doğrudur. Düzdür, tamaşaçıları qorxutmaq istəmirəm, amma bu ümumdünya statistikadır. Apnoe ilə, apnoe problemi ilə, probleminə məruz qalan insanların belə əhalini saysaq, bir bəlli bir rəqəmi götürsək, ümumdünya, yenə deyirəm, statistikaya görə təxminən 30% hallarda yuxuda qəflətən ölüm də baş verir. Sadəcə səbəbi bilinmir və ona qəflətən ölüm də biz adlandırılıq, amma çox vaxtı onun arxasında həmin dediyim apnoe, nəfəs kəsilmə, xorultudur. Yəni bu elə-belə problemdir. Ciddi bir problemdir. Ciddi, qəliz, dərin bir problemdir və ona çox ciddi yanaşmaq lazım. Bəs İsmail doktor, tutaq ki, şikayətlərini dediniz. Bəs bunun diagnostikası, diagnostik üsullardan istifadə olunurmu, yoxsa sadəcə anamnestik məlumatlar əsasında bu diagnoz qoyulur? Tibdə ümumiyyətcə hansı xəstəliyi götürürsünüzə götürün, bəlli bir alqoritm var. Xəstə ilə söhbət edirsən, onu kliniki əlamətlərini götürürsən, obyektiv müayinə aparırsan, anamnız dediyiniz anamnızı biz yığırıq. Bunların əsasında nəsə bir istiqamət tuturuq diagnozda, sonra lazımdırsa, başqa bir müayinələri də keçirik və xorultuya gələndə və hətta bu, əsasda bu apnoeya gələndə xüsusi diaqnostik üsullar var.
Ümumiyyətcə, diagnostikadan əvvəl nəyi demək istəyərdim? Diagnostikanı başa düşmək üçün, bu metodları başa düşmək üçün onun səbəblərindən, xorultunu və apnoyanın səbəblərindən, ondan sonra başa düşmək olar, nəyə görə bu diagnostikanı aparırıq? Xorultunun səbəbləri birinci növbədə nəfəs yollarında müayinələrdir. Nəfəs alır bu insan, nəfəs verir və bu yolda, nəfəs yollarında nəsə bir problemlər var ki, anatomikdən söhbət gedir və bu xoruldu və apnoy baş verir. Tutaq ki, burun çəpərin əyriliyi, aşağı ballı qulaqları ya orta ballı qulaqların hipertrofiyası, böyüməsi, ümumiyyətcə, anadan gəlmə və ya sonradan əmələ gəlmə, burun tənəffüs yollarının bağlanması anatomik səbəblərdən. Burun udlaqda həmçinin, udlaqda, aşağı nəfəs yollarında, daha doğrusu yuxarı nəfəs yollarının aşağı hissəsində belə bir anatomik problemlər hamısı xorultuya və apnoya gətirib çıxarda bilər. Bəzi yuxu gətirici, sakitləşdirici dərmanlar, alkoqol tərkibli içkilər, siqaretin ilə özü, yorğunluq, elə iş var ki, insan çox yorulur. Tez-tez yorğunluq baş verir bu insanda, həyatında bu yorğunluq zamanında nə bir baş verir? Nəfəs yollarında olan, divarlarında olan belə loru deyil, əzələlərin tonusu azalır. Bu da anatomiyasını, anatomik olaraq nəfəs yollarını daraldır. Bu da xorultuya gətirib, hətta apnoya gətirib çıxarda bilər. Artıq çəki zamanı pi dediyimiz bircə bildiyimiz nahiyələrdə yığılmır. Nəfəs yollarının selikli qışasının altında da yığılır. Bunun özü də gətirir, apnoya, xorultuya gətirir, çıxardır. Qastroezofagial refluks mədədə turşunun, turşuluğun çox olması və turşunun, mədə turşusunun yuxarı belə deyətə, lorodində sıçraması, bunun hamısının nəfəs yollarına düşəndə spazmatik, reflektorla spazm verir və nəfəs yollarının daralmasına gətirib çıxardır. Bu da apnoya və xorultuya gətirib çıxarda bilər. Dediyim kimi, anadan gəlmə qüsurlar ola bilər, burun udlaqda, burun boşluğunda, ümumiyyətcə yuxarı tənəffüs yollarında. Yaşlanana qədər o dediyim o nəfəs yollarında əzəllərin tonusu azalır. Bu da yenə daralmaya gətirib çıxardı. Yaşlan asılı olaraq fiziyoloji, anatomik dəyişikliklər də gətirib bunu çıxardı. Səbəblər çoxdur gördüyünüz kimi. Hətta nevroloji problemlər də ola bilər. Mərkəzi sinir sistemində tutaq ki, travmanın nəticəsində problem gətirib xorultuya çıxarda bilər, tutaq ki. Endokrin patologiyalar, hipofizin, qalxanvəri vəzin və s. bu problemlər endokrinoloji patologiya gətirib yenə xorultuya və apnoya gətirib çıxardır. Bunların hamısını mən nəyə görə deyirəm? Diagnostikaya gələndə biz buna kompleksli problem kimi yanaşmalıyıq. Yəni, bir dənə lor həkim baxmaqla Əlbəttə ki, xorultu və apnoya diaqnozu qoymaqla biz bununla kifayətlənməməliyik. Sadəcə olaraq, ilkin olaraq bunu İsmail doktor tamaşaçılarımıza niyə deyirik ki, bilsinlər ki, hansı mütəxəssisə müraciət eləsinlər? Yəni, təbii ki, ilkin olaraq lor üzlərindəki fəsadlar, tutaq ki, problemlər inkar olunmalıdır və artıq siz özünüz istiqamət verə bilirsiniz bu pasiyentlərə. Hətta belə deyim də, tutaq ki, nevropatologa müraciət edir, nevropatolog birinci lor həkimi yanına göndərəcək. Yəni, birinci əvvəlcə xorultu problemi əlbəttə ki, başlayır otolaringologun qəbulundan. Mütləq ondan başlayır. Və belə deyək, otolaringolog isə bu problemi bilən, hər tərəfli bilən otolaringolog öz müayinəsi ilə kifayətlənməməli. Mütləq o, səhv yanlış bir istiqamət ola bilər. Çox ciddi bir patologiyanı gözdən yayınlana bilər. Belə şeyə qəti şəkildə yol vermək olmaz. Və nəticədə tutaq ki, polisomnografiya lazımdır. Polisomnografiya bu diagnostik üsullardan biridir xorultunun və apnoyanın. Polisomnografiya böyük bir material verir bizə. Polisomnografiya nəticəsində biz nəyə əldə edirik? Ümumiyyətcə, metodun mətni nədir? Pasiyent yatır və yataraq bu insanın damar ürək sistemini yoxlayır. Yəni, bu xorultu zamanı ürək-damar sisteminə təsiri, mərkəzi sinir sisteminə, ümumiyyətcə, qanda hətta oksigenin miqdarını biz yoxlayırıq və bunun nəticəsində biz belə bir diagnostika metodun nəticəsində biz alqoritm yaradırıq özümüzə, müalicəvi taktikanı necə qurmalıyıq.
Sadəcə bizdə burada əməliyyat bəlkə bəs eləyər, yetər. Bəlkə əməliyyatın dəyəri, bu müsbət dəyəri az ola bilər və başqa mütəxəssisləri biz cəlb etməliyik. Tutaq ki, endokrinoloqu, tutaq ki, nevropatoloqu. Yəni, xorultuya biz əvvəlcədən, öncədən kompleksli yanaşmalıyıq, əlbəttə. İsmail doktor, tutaq ki, hər hansı bir pasiyent medikoplaz klinikasında tutaq ki, sizə müraciət eləyərsə, orada elə bir şərait varmı ki, dediyiniz o kompleksli yanaşma olsun pasiyentə? Bəli, var. Sadladığımız mütəxəssislər. Medikal plaza klinikamızı tərəfləmək istəmirəm. Heç ona yəqin ki, ehtiyac da yoxdur. Amma deyim, bizdə müvafiq olan, lazımlı olan mütəxəssislər, hamısı yüksək səviyyədə olan mütəxəssislər, hamısı var. Yəni, o yardım göstərilə biləcək pasiyentlərə. Belə bir kompleks yanaşmağa biz imkanlarımız var. Və bildiyim qədərli İsmail doktor, yəni medikal plaza klinikası sizin rəhbərliyiniz altında bu şöbə fəaliyyət göstərir, xorultu mərkəzi. Və buna görə sualımı verdim ki, yəni tam müayinə olunub və belə deyək, əlində nəticələrlə pasiyent oradan çıxıb gedə biləcək də. Belə deyək, hələ biz müalicəyə toxunmamışıq. Mən də fikirləşə müalicədən də yəqin sual verir. Danışacaq, bəli, hələ gedişi elə oxşuyur ona. Amma biraz qabağa addamaq istəyirəm sualınıza görə. Ümumiyyətcə, xorultu və apnoe problemi həll olunmayan problem deyil. Bu problemi, 100% problemi həll etmək olur. Müxtəlif üsullarla, ya cərrahi, ya konservativ, amma 100% bu insanlara hansı ki, böyük bir ciddi problemlə üzləşirlər, onlara bizim medical bazanın köməyi dəyə bilər. 100% biz buna, bu insanlara tam kömək, tam həcmdə kömək eləməyə qadirik. İsmail doktor, bu məqamda müalicəsinə toxunmaq istəyirəm. Yəqin ki, bilməm, onu siz bir mütəxəssis kimi deyəcəksiniz. Bu xorultunun müalicəsi konservativ üsulla mı aparılır, yoxsa cərrahi üsulla? Gültəş xanım, burada yenə səbəbə gəlirik. Birincisi, səbəbi bilmək lazımdır müalicədən əvvəl. O taktika nədən əmələ gəlir bu xorultu və o xorultu nə dərəcədə keçir bu insanda? Tutaq ki, əksər hallarda xorultunun və apnoenin səbəbi doğrudan da lor patologiyadır. Doğrudan da. Burun boşluğunda, burun tənəfis yolunda, burun udlaqda və yuxarı tənəfis yollarının aşağı hissəsində olan yaralanan bir problemlərdir. O da çox vaxtda anatomik problemlərdir. Tutaq ki, burun çəpərin əriliyi, balıq qulaqların böyüməsi, bayaq əvvəlcədə dediklərin problemi. Uşaqlarda, böyüklərdə həddə ola bilər, burun urlaqda adenoid. Cürbəcür törəmələr, kistalar, kistatorum, valdəvə, nə bilim, poliplər, elə poliplərin özü, allergik rinit. Bunların hamısı gətirir, çıxardır xorultuya və apnoya. Və ya dilçəyin böyüməsi, hipertrofiyası, böyük dilçək, çox bayaq dedim, xorultu səs fenomenidir. O, tənəfüs zamanı yumşaq toxumaların vibrasiyası nəticəsində əmələ gələn səsdir. Dilçəyin böyük olması, yumşaq damağın böyük olub və sallanmasıdır və loru dilində deyim sallanması. Onun nəticəsində nəfəs tənəfüs zamanı vibrasiya verir və xorultu əmələ gətirir. Səs tellərində problemlər, poliplər, cürbəcür törəmələr, qırtlaq udlaqlı hissəsində problemlər. Bunların hamısı anatomik olaraq bizə aiddir. Və biz də belə hallarda əlbəttə ki, cərrahi üsulla bu problemi həll eləməyə tövsiyə edirik. Və belə deyim, əksər hallarda çox müsbət effekt alır. Amma gördüyünüz kimi, eşitdiyiniz kimi mən dedim, əksər hallarda nəyə görə? Çox bir çox vacib bir məqam da əksər hallarda. Bayaq dediyim kimi, bu kompleksli problemdir. Mütləq deyil ki, lor problemlər, burun çəpərə ərir, deməli, xoruldu onlandır. Xeyr. Bu insanı biz əməliyyatı eləyirik. Biz çəpər ərliyi kəskin hallarda nəfəs tamamilə tutur. Yəni, çəpərin düzəltməsən, xoruldu keçəsi deyil, biz bəlli də əvvəlcədən. Amma eyni zamanda bu insanda artıq çəki var. Bu pasiyenti biz başa salırıq. Əməliyyat olunmalısınız, tənəfis yolları açılmalıdır, amma eyniz arıqlamalısınız. Biz göndəririk diyetoloqa. Diyetoloq bunu kompleksə məşğul olur. Terapevtlə, endokrinoloqla bir yerdə kompleksin yanaşmadır bu, bayaq dediyim kimi. Əgər bunların, bu insan, bu pasiyent arıqlamasa, amma çəpər əli düzəlsə, onun xorultusu biraz azala bilər, amma tam keçməyə bilər. Hətta elə olur ki, iş var. Tamamilə biz effekt ala bilmərik. Yəni, bunu nəyə görə deyirəm, yenə bunu təsdiqləyir bizim o qabaqçı sözlərimi. Kompleksli yanaşma əgər olsa, biz effekti həmişə alırıq.
Elə olur ki, həddindən artıq köçdü bu insan, həddindən artıq köçdü. Xorultu və apno o dərəcədə kliniki olaraq qabarmış vəziyyətdə üzə çıxır ki, biz tutaq ki, mən əməliyyata imtina edirəm. Nəyə görə? Əməliyyatın özü, əməliyyatdan sonra bir qısa bir müddət olsa da, bu tənəfüs yollarında ödəm artır əməliyyatın nəticəsində. Bu insan apnoe köklüyü nəticəsindən bilirəm ki, bunun əsas bu problemi yaradan köklüyüdür. Və köklüyü nəticəsi nəfəs yolları onsuz da tutulubdur. Və əməliyyatdan sonra ödəm o qədər üzə verir ki, bu apnoeni artıra bilər və bunun həyatın təhlükəsi, riski daha da çox artır. Biz imtina veririk, gedin arıqlayın. Diyetoloqa göndəririk, diyetoloq bundan tamamilə məşğul olur, arıqlayır və sonra gəlir əməliyyatda. Onda effekti bir çox yaşayır, biz nəticə ala bilirik. Elə olur ki, tutaq ki, diyetoloqun yanına gedir, arıqlamaq mümkün deyil. Diyetoloqdan da danışıram, deyir, doktor hər şey eləyirik, bu insan da bütün tövsiyələri eləyir, amma çox pis nəticə alırıq da, belə gec alırıq bu nəticəni. Səbəbi də bəllidir. Apnoenin nəticəsində oksigen çatmır orqanizmə. Bu insan yuxusu yoxdur. Hər bütün günü belə də sutkanın elə 24 saatında yatır. Yatır, durur biraz, yatır, durur, yata bilmir. Apnoe. Bunun nəticəsində bizim orqanizmdə yenə endokrinoloq gətirir, gəlib çıxırır. Somatotrop hormon deyilən bir hormonumuz səviyyəsi azalır. Oksigenin çatışmamalı. Somatotrop da hormon nəyə lazımdır bizdə? Pi depolarından o pi hüceyrələrini əridir. O olmasa pi depoları bizdə ərimir. Yəni, qüsurlu dövrən yaranır. Diyetoloqun köməyi də deyə bilmir. Neyləmək lazımdır belə? Oksigeni bərpa eləmək lazımdır ki, somatotrop hormonu səviyyəsini normallaşdırmaq. Onun üçün bizdə üsul var, biz ona CPAP terapiya deyirik. Xüsusi CPAP aparatdır. Yuxu bir müddət, həmişə olmur, bir müddət yuxu zamanı oksigen böyük təzyiq altında nəfəs alır maskanın vasitəsi ilə. Və diyetoloqun dediyi tövsiyələrlə bir yerdə bu CPAP terapiyaya üstəlik gələrək effekti çox az, çox bir qısa bir müddətdə əldə edir. İnsan arıqlayır. Yəni, yenə gəlir ki, hər bir fərd yəni individualdır. Hər individualdır. Bir mənalı yəni, individualdır. Yəni, xorultunun standart bir müalicə taktikası yoxdur. Yox, əlbəttə yox. Yəni, hər bir fərdə uyğun seçilməlidir. Ona görə ki, səbəbləri müxtəlifdir. Və səbəblər birdən ola bilər, iki dənə, üç dənə cürbəcür səbəblər ola bilər və bunu araşdırıb lazım olan metodikaları biz istifadə edəməliyik. Və bəyək, siz çox yaxşı qeyd etdiniz ki, məsələn, çəpər ərliyi varsa, həm də pasiyentin artıq çəkisi varsa, çəpər ərliyi aradan qaldırmanın bu keçməyəcək bunda. Keçməyəcək. Çünki yanaşı. Keçməyəcək. Bunun ancaq, yenə deyirəm, bütün problemləri, bəlli problemləri, biz bilirik ki, bu problemlərdir. Biz bildik bunu, diagnostika zamanı bildik ki, bax, budur problemlər. Aradan hamısı götürülməsə, effekti ala bilmirik. Bəs İsmail doktor, uşaqlarda məsələn adenoid məsələsi, biz əvvəlki verilişlərimizdə bu haqda danışmışıq, bir tamaşaçılarımız hətta təkrar kimi də olsa, tutaq ki, uşaqda adenoid var və o xorulduyur, ciddi şəkildə xorulduyur. Bu zaman əməliyyat icra olunur, yoxsa yenə də gözləmə taktikası çıxır? Gütəkman, xorultu və apnoe söhbəti uşaqlarda daha böyük bir vacib bir problemdir. Uşaq böyüyən, inkişaf edən bir orqanizmdir. Oksigendə tələbəti həddindən, böyüklərdən qat-qat çoxdur tələbət. Bu orqanizm inkişaf edir, əsasən mərkəzi sinir sistemi. Xorultu doğrudan da uşaqlarda çox vaxtı burunluqda adenoid nəticəsində olur. Düzdür, badamcıqların hipertrofiyası böyüməsi nəticəsində də ola bilər. Amma əksər hallarda adenoid nəticəsindədir. Və bəzi valideynləri mən tamamilə başa düşə bilmirəm. Uşaqlara güya ki, yazığı gəlir və gətirmir əməliyyatı. Amma yazığı gələn, uşağa yazığı gələn valideyn mütləq gətirməlidir əməliyyatı. Onu uşaq üçün böyük bir hədiyə olar. Uşağın inkişafı əziyyətdən qurtulmuş olar. Bəli, tamamilə doğrudur. İsmail doktor, verilişimizin mövzusunu yekunlaşdıraraq sonda belə bir sual verəcəm sizə. Bir daha təkrar kimi olsa da, xorultu tam müalicə olunur mu? Tam olur, Gültəkin xanım, tam olur. Ya cərrahi yolla, ya konservativ yolla, çox vaxtı kompleksi yanaşmaqla, həm cərrahi, həm konservativ və tam 100% xorultu və apnoe olan, belə məruz qalan insanlar hamısı müalicə eləməyə bizim imkanlarımız var. Çox təşəkkür edirəm İsmail doktor, çox minnətdarım sizə. Həqiqətən çox aktual bir mövzuya
toxundunuz və doğrudan da çox maraqlı nüansları vurguladınız. Hörmətli tamaşaçılar, əgər sizdə də hər hansı bir xorultu ilə bağlı uşağınızda və yaxud da özünüzdə bir şikayətiniz varsa, siz vaxt itirmədən İsmail doktora müraciət edə bilərsiniz. Çünki Medical Plaza klinikasında xorultu mərkəzi fəaliyyət göstərir İsmail doktorun rəhbərliyi altında və çox belə deyək, müəyyən bir müddət ərzində bu şikayətdən azad ola bilərsiniz və həyat keyfiyyətiniz belə deyək, çox yaxşılaşa bilər. Hər həftənin 3-6 günləri saat 2-də bizə baxmağı unutmayın. Verilişimizə Vimet Ortopedik Mallar mağazasının baş sponsoru ilə baxdınız. Öncə səhətimiz. Eşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərinə, Salamat Eşitmə Mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən kompleksləri yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Salamat Eşitmə Mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır. Diqqət! Medical Plaza klinikası saç həkiminə inanılmaz kampaniya elan edir. Limitsiz sayda saç həkimi cəmi 1559 azayın. Prosedur Türkiyədə təhsil almış, çoxilli təcrübəyə malik plastik cərrah Ülkər Bayramlı tərəfindən aparılır.